Erməni kütləvi informasiya vasitələrində işğaldan azad edilmiş Kəlbəcər rayonu ilə Ermənistanın Vardenis rayonunun sərhədindən foto və videolar yayılıb. Həmin ərazidə erməni tərəfi dəmir qapı yerləşdirib və onu qırmızı rəngə boyayıb. Məlum olub ki, ermənilərin hazırda iki ölkənin sərhəd kimi göstərdikləri yer Azərbaycan və Ermənistanın bu ərazidəki real sərhədlərindən xeyli fərqlənir. Ermənilər Zod qızıl yatağını özünküləşdirmək üçün iki ölkə arasındakı sərhədi irəli çəkiblər.